Salam, hörmətli tamaşaçılar, Azərbaycan Respublikasının vətəndaşları. Azərbaycan Respublikasının hökumət orqanlarının işçiləri və Azərbaycan Respublikasının prezident aparatı işçiləri. Mən Xamay Məhərrəm Məhəmmədoğlu, Goranboy rayonu, Zakir İsmayılov küçəsi, ev 6-da yaşayıram. İndi evlər burada nömrələnməyib. Gah deyirlər ev 58-dir, gah deyirlər ev 56-dır. Özümüz də belə məhəttəl qalmışıq ki, bizim evin nömrəsi 1994-cü ildən bəri nədir? Əşya Əmlak bunu hələ ki işarələyib qutara bilməyib. Deyilənə görə bu yaxınlarda küçələr adlandırılacaq. Hələ ki özümüzdən ad qoymuşuq, bizə belə deyiblər. Kənd cəmatı, rayon cəmatı özü. Mən 2011-ci ildə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin tərkibindən tərxis olunmuşam. Xəstəliklə, travma ilə, şizofreniya xəstəliyi, diaqnozu ilə, ikinci qrup əlləm, paranoid forma şizofreniya, ehtiyatda olan zabitəm. Deməli, 2019, 2020, 2021-ci və 2022-ci illər olan pensiya artımları mənim pensiyama tətbiq olunmuyor. Müvafiq icra hakimiyyəti orqanından xahiş edirəm, mənim prezident tərəfindən verilmiş artımları pensiyama tətbiq eləsinlər. Mən dəfələrlə müraciət eləmişəm Azərbaycan Respublikasının Səhiyyə Nazirliyinə, Sığorta İdarəsinə, Sosial Müdafiə, SABEZ, Sosial Müdafiənin hərbi qulluqçular, xüsusi rütbəlilərlə, iş idarəsinə və xüsusi təyinatlarla pensiya təyinatı, xüsusi şərtlərlə pensiya təyinatı idarəsinə. İndi tarixləri ilə onu sizə deyəcəm. Mənə verilən cavabları da sizə deyəcəm və özümüz bu barədə istər zəng edin, soruşun, istər tədbirlər görün. Mənim nömrəm 070-341-10-dur. İndi mən müraciətlərim haqqında sizə bir-bir qeyd elədiyim müraciətlərim haqqında sizə bir-bir məlumat verməyə özümə borc bilirəm. Ona görə də sizə mən bu müraciətləri sizə mən deyirəm. Nədir, nə cürdür? Kim tərəfindən qəbul olunub, necə qəbul olunub. Deməli, xüsusi şərtlərlə təyinat idarəsi Ziya Bünyadov, prospekti Bina 43, Bakı, Binəqədi, AZ1108, Şahin Əliyev, yoldaş, 012-563-5546 və 563-5547 və 012-563-6244-055-420-42-24 nömrələrinə zəng eləmişəm. Bu nömrələrin mən götürmüşəm. Kimdən götürdüyümü də sizə mən bildirirəm. İndi burada 07-10-2021-də bir dəfə zəng elədim saat 11:02-də. 18-10-2021-ci ildə də yenə də saat 12:59-da 12:59-48 radəsində zəng eləmişəm. Oradan mənə nömrə veriblər. 012-563-5538 012-563-5534 012-563-5546 və 47 nömrələrinə. Bir də 563-62-54 nömrəsinə, xüsusi təyinatlarla şərtlər idarəsinə zəng. Deməli, bunların hamısını dedim. İsmailova 20-ci ayın 10-u, 20-ci, 10-cu ay, 20-ci 2021-ci ildə İsmailova Leyla cavab verdi 142-dən saat 15:38-də. Korrespondent, abonent, indi hər nə deyiriksə, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun xüsusi şərtlərlə təyinat idarəsində yeni qəbul
DSMF-nin xüsusi şərtlərlə təyinat üzrə mərkəzi filialına aşağıdakı telefonlarla müraciət edə bilərlər, dedi. Yəni bu insan mənə dedi ki, xüsusi qəbul bu nömrələrləndir. 012 563 55 46. Yəni onlayn xüsusi qəbuldan gedir söhbət. O vaxtı da elə indi də pandemiya olduğuna görə əhalinin üzbəsurat yəni qəbulu olmurdu. 012 563 55 46 012 563 55 47 012 563 55 34 nömrələrinə. Sonra mən oradan dedilər ki, Günay aparıcı Günay Elşad qızı DSMF-nin hərbi qulluqçular və xüsusi rütbəli şəxslərlə iş idarəsi Həsən bəy Zərdabi küçəsi 78 Bakı, telefon 012 433 10 96'dır ya da 56'dır. İki tane nömrədir. Əmək Əhalinin Sosial Müdafiə Nazirliyinin Audit Şöbəsinin müdürü Heybətov, Heybət İmamova deyir. Zəng eləyin. Əmr verir ki, xüsusi təyinatlarla Şərtlər İdarəsi vətəndaşa əgər kələk gəlirsə mənə bildirsinlər. Mənə yəni oradan elə dedilər. Yaxud da hər hansı bir narazılıq yaradırsa mənə bildirsinlər. Heybət İmamov yoldaş. Yaşar Nəsirov pensiyanı indi orada işləyənlər də kimdirsə. Bunları mən qeyd edib özümdə qeydiyyatını götürmüşəm. Sonra deməli Prezidentin əmri var. Döyüş bölgələrində 94'ten bəri yaralananlar 44 gün müharibəsinə kimi ikinci gruplar 6400 AZN bir dəfəlik yardım verilməlidir. Bunu da mən zəng elədim, soruşdum. Ümumi zəngim olub 19.01.2022-ci il, yəni yanvar ayının 19-u, 16-14. Radələrində əmr də verilib 23 dekabr 23 dekabrda ümumi pensiyaların artımı verilib, 2021-ci ilə olan artım. Mənə oradan cavab verdi, Azər Süleymanov şikayəti də qəbul eləmədi. Niyə qəbul eləmədi? Ona görə ki, dedi ki, sizin hərbiçilərin pensiyası o vaxt qalxır ki, hərbiçilərin maaşı qaldırılmış olsun. Mən də həmən bu əmrə əsasən dedim ki, bəs hərbçilərin maaşı qalxıbdır, əmr verilibdir. Mənə dedi ki, o pensiyalara aid edilir. Yəni pensiyalar qalxmır onda. Hərbçilərin maaşı qalxanda pensiyalar qalxmır. Gərək ümumi pensiyalar qalxsın. Dedim axı 2019, 2020, 2021-ci il, 2022-ci illərdə də pensiyaların qaldırılması haqqında prezidentin sərəncamı var. Əmri və fərmanları var. Göstərişləri var. Mənə Sosial Müdafiə Nazirliyindən həmən aparıcı dedi ki, siz ümumi pensiya deyil, sizdə ümumi pensiyadır. Əgər sizdə müavinət olardısa, müavinət qalxardı. Dedim, bəs mənə əvvəllər dediniz ki, mən 2019, 2020, 2021-ci illərdə sizə müraciət elədim. Mənə dediniz ki, əgər hərbçilərin maaşı qalxsa, hərbiçinin pensiyası qaldırılır. Bizdə də görsənmir. Hərbiçinin pensiyası görsənmir. Bəs mən dərmanlarıma da pul çatdıra bilmirəm. Mənim dərmanlarımı da vermirlər. Gedib mən 95 aptekdən alıram öz dərmanlarımı. İndi dərmanların adını sizə sayacağam. Dərmanların adını sizə sayıb demək özümə borc bilirəm. Onu da sizə sayıb deyərəm inşallah. Dərmanlar Galaperidol, Tenazepin, Sikladol, Amitriptilin, Tramadol, Torendol, Galapril, Triftazin, Leponex, Respilon, Galaperidol, Richter iynəsi, Galaperidol dekanat, həm özü həm iynəsi, Sikladol Grindex, Flukozin, Lityska iynəsi, Əsədov Bilal, Mirzəlioğlu, Professor B.M. Əsədov. Bu Əsədovun dərmanlarıdır. İndi oxuduğum. Bayaq mənə yazan Soltanov Ələsgər Əlikişoğlu Papalinin psixiatr həkimidir. Məni müalicə edən həkimdir. Sağ olsun, üzərimdə böyük əməkləri var hər bir professorun. Siz adam telefon al.
Roxazepin, Zoloxa, Risperidone, Anafrazol, Anafranol, Afabazol, Karbamazepin, Azoleptin, Lapental, İftarax, Doprelan, Doprelan, yaxud da Deprolan. Fərqi yoxdur, hər dildə bir cür yazılır. Lapiktal bu dərmanlardır və bəzilərini də ümumiyyətlə yazmamışam. Adları çox qəliz olduğu üçün onları ifadə eləmək biraz çətindir mənim üçün. Dərman atıram deyin, dilim də çətin dönür ağzımda. Mənə dedilər ki, bu 2019, 2020, 2021-ci illərdəki səbirli ol, yazdım ərizələrimin cavabları da gəlib. Mənə cavab yazırlar ki, və mətbuatda da belə bildirirlər ki, bu qiymət artımları əhalinin xeyrinədir. Pensiyaların artırılmaması əhalinin xeyrinədir. Qazın, işığın, suyun, çörəyin qiymətlərinin, ətin, kənd təsərrüfatı qiymətlərinin qaldırılması, otun, yoncanın qaldırılması, taxılın qiymətinin iki dəfə və daha çox qaldırılması, siqaretin, yağın, pendirin, arağın qaldırılması əhalinin xeyrinədir. Biz əhalinin xeyri üçün çalışırıq. Qiymətləri qaldırırıq ki, siz yaxşı yaşayasınız. Bunun müqabilində maaşları, pensiyaları iki qat, üç qat qaldıracağıq, indeksləşdirəcəyik. Hətta mənə dedilər ki, korrupsiyanın qalxması ilə əlaqədar indeksləşdiriləcək, korrupsiyanın artması ilə birlikdə indeksləşdiriləcəkdir. Mən də soruşdum ki, bəs biz məhkəməyə müraciət eləmək istəyirik, nə cür eləyək? Mənə dedilər ki, məhkəmənin qiyməti qalxıb 120-200 manat olubdur dövlət rüsumu. Xatırladıram, 2020-ci ildən qayıdaq 2001-ci, 2000-ci ilə Heydər Əliyev, Əlirzaoğlu, Ulu Öndər Prezident əmr vermişdi dövlət rüsumları haqqında. O vaxtı Qız Qalasının vaxtıydı. Qız Qalasının elə bir 1000 manatı bizim 20 qəpikdir. 35 min dəfə bizim valyutadan aşağıdır. Yəni, o vaxtın 20 manatını 35 min dəfə qaldırmalısan ki, indinin 20 manatı olsun. 35 min dəfə qaldırdılar bir anda Ədliyyə Nazirliyinin işçiləri və Tarif Şurası elədilər qiyməti 20 manat. 30 manat 500 manatdan yuxarı müraciətlərə alınır. Mən Azərbaycan Respublikası Konstitusiya Məhkəməsinə yazdım, müraciət elədim 2021-ci il avqust ayında və Fərhad müəllim yox, başqa bir adam, oranın işçisi, məsləhətçi mənə məktubu geri qaytardı. Mən Konstitusiya Məhkəməsinin sədrinin adına yazmışam məhkəmənin ki, Tariflər Şurasının bu qərarlarını ləğv edin. Hələ ki, maaşlar, pensiyalar qalxmıyor. Birinci gərək maaş, pensiya qalxa demokratik dövlətdə. Sonra qiymətlər qalxa. Prezident çıxış eləyir, əmr verir ki, maaşlar, pensiyalar, təminatlar, təminat xərclikləri, müavinətlər qaldırılsın. Amma heç birini qaldırmır Sosial Müdafiə Nazirliyi və Prezidentə saytlarda da qoyulubdur. Prezidentin özünün saytında da var ki, paket təqdim edir ki, pensionerlərin pensiyasını kəsmişəm. Büdcəyə bu qədər qənaət eləmişəm. Prezident də onu bəyənir, alqışlayır. Mən aldığım Konstitusiya Məhkəməsindən cavabda göstərilir ki, Goranboy rayon məhkəməsinə müraciət eləyin, sonra apellyasiya məhkəməsi, Gəncənin apellyasiya məhkəməsinə müraciət eləyin. O nazirin əmrini, yəni qiymət artımları barədə İqtisadiyyat Nazirinin Mikayıl Cabbarovun Tariflər Şurası tərəfindən qaldırdığı qərarı, qiymətlər artırması qərarını o ləğv eləsin. Mənim buna gücüm çatmır. Ya da Ali Məhkəmə. Mən Konstitusiya Məhkəməsi olaraq bu qərarları ləğv edə bilmərəm. Mən də prezident aparatına da yazdım. Həmən gələn cavabı püxdüm, qoydum. Məktuba göndərdim. Məndə bunun hamısının iki kvitansiyası var burada.
Prezident aparatında görüb ümumi şöbəyə. Kim alıb orada adı familiyədə yoxdur. Forma 19'un üstündə. Hələ də cavab gözləyirəm, yenə də cavab gözləyirəm. Sentyabr ayından göndərdiyim sosial müdafiəyə, işsizliklə əlaqədar göndərdiyim, müvafiq icra hakimiyyəti olan Azərbaycan Respublikasının prezidenti və sosial müdafiə nazirinə göndərdiyim yaşayış yerinin yaxşılaşdırılması, müvəqqəti yaşadığım ev uçur. Onun da şəkillərini videoda indi sizə göstərəcəm, qoyacağam. Videonun sonunda baxarsınız. Ayın 16-sı yox. Deməli 16.32-də 16.32-də 19.01.2022-də zəng eləmişəm 16.32-də 02.526.26.24-dən Firəngiz Qurbanova şikayəti qəbul edib nömrəsini bildirmək əvəzinə mənə dedi ki 2019-dan 2022-yə qədər artım sənin pensiya müavinətinə tətbiq olunmayacaq. Mən də soruşuram, niyə və nə səbəbə prezidentin əmri Azərbaycan Respublikasının hərbi qulluqçusunun Azərbaycan Respublikasının ərazi bütövlüyü zamanı döyüş tapşırığını yerinə yetirərkən əlil olmuş şəxsə niyə tətbiq olunmur? Mən onu soruşuram. Xahiş edirəm Azərbaycan Respublikasının Müdafiə Nazirliyi, Azərbaycan Respublikasının Prezidenti və Azərbaycan Respublikasının Sosial Müdafiə Nazirliyinin adlarını çəkdiyim işçiləri mənim sualıma rəsmi cavab versin. Telefonumu da demişəm. Adresimi də deyirəm. Zakir İsmailov küçəsi ev 58, telefon 073-341-10. Yəni 341-10. Eləcə 300. Əsaslandıra da bilmədi ki, pensiyalara aidiyyatı olmayacaq vəzifə maaşlarında hərbi rütbəli, xüsusi rütbəli, hərbi xüsusi rütbəli vətəndaşların hal-hazırda maaşlarında artım deyir, olmuyor. Vəzifə maaşları qədər 20% qədər maaşlarına əlavə olunur. Nə fərqi var ki? Həsən keçər, keçən Həsən deyir, o deyir, babam, indi... Bilirsiniz mi nətəri? Fakti seski maaş artırılıbdır. Yenə də pensiyanı artırmır. 2019-cu ildən sadəcə siqaretin qiyməti 4 dəfə qalxıb. Yəni 4 dəfə qalxıb, hərəsində 20 qəpik, 30 qəpik belə də 200-300% qalxıb. Bunu yəni bütün ərzaq növlərində də belədir. Qazın qiymətində də belədir, işığın qiymətində də. İndi sıralamağa ehtiyac yoxdur da sıraladım. Mənim maraqlandıran odur ki, niyə prezidentin əmri icra olunmur, amma Tarif Şurasının qiymətlərin qalxması barədə əmri sırazı. Ona görə ki, Azərbaycan Respublikasında monopoliyadır, təmərküzləşmədir. İstehlakçı hüquqları müdafiə olunmur, istehsalçı hüquqları da müdafiə olunmur. Yəni, bir mal, bir neçə qrup mallar, milyonlarla qruplarla mal bir adamın əlində cəmləşir və o sərhəddən o malı keçirdən də heç bir haqq ödəmədən keçirdir və digərləri keçirdib həmən malın qiymətini salamır. Bazar rəqabəti yoxdur. İqtisadiyyat Naziri bu işlə məşğul olmaq əvəzinə qiymətlərin qaldırılmasında maraqlıdır. Bu da o deməkdir ki, əhalinin vəziyyəti daha da pisləşdirilərək özlərinin şirkətlərinin vəziyyətini yaxşılaşdırırlar. Daha xəbərləri yoxdur ki, əhalinin pulu olmayanda sizdən gəlib nə alacaq? O pulu nə zor qazanacaqsınız? Xaricə mi satacaqsınız? Siz zaten bunu xaricdən alırsınız. Yəni, mənim başa salın. Qazın qiymətini ölkə vətəndaşına baha qiymətə satıb, xaricdə isə ucuz qiymətə sata bilərsiniz. Amma xaricdən gələn malı bu cür eləyə bilməzsiniz axı. Bunu mən başa düşə bilmirəm. Neft qaz ölkəsinin, əhalisinin halal payı olan qaz neft əhaliyə pulla satılır. İndi 13.49-da həmən gün ayın 19.01.2020-ci ildə 13.49.51-ci saniyədə Murad İsmailov yoldaş mənə cavab verdi 142-dən. İndeksləşdirmə deyil, ümumi əmək haqqı alan şəxslərə aiddir. Dedi ki, pensiya görünür, müavinət görünmür, səndə pensiyadır. Deməli, mənimki görünmürsə, deməli pensiyadır. Pensiyalar da deyil, artmayıb, müavinətlər artıb. Gəh deyir, müavinətlər artır, gəh deyir, pensiyalar artır.
İndi mən bir şeylə maraqlıyam ki, mən necə məhkəməyə verim ki, bu Sosial Müdafiə Nazirliyini ki, məhkəmə rüsumu 120 manat edibsiniz. 20 manatda bayaq demişdim, ha 35 min dəfə qalxıb. İndi 35 mini 120-yə vurun. Görün neçə dəfə qalxızdırıbsınız. Pensiyanı əslində hökumət rüsumlarının, dövlət rüsumlarının qalxması ilə indeksləşdirmək lazımdır. Bazarla yox, bazar müstəqildir. Hökumət rüsumlarının, dövlət rüsumlarının qaldırılması ilə indeksləşdirilməlidir. 135 mini vurun, 120-yə bax o qədər dəfə maaşı qaldırmalısınız. Budur mənim sözüm. Bunu deyin ki, niyə eləmirsiniz? Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun.